Salam, mən Kənan Məstəliyev, İdman Jurnalisti Rekorda saytın baş redaktoruyum. Siz isə 11 adamdasınız. Həmişə olduğu kimi yenə də futboldan danışacağıq, amma bu dəfəki qonağımız bir qədər fərqli şəxsdir. Adətən biz futbol haqqında danışanda futbol mütəxəssislərə, yəni məşqçilər, futbolçular, keçmiş futbolçularla danışırıq, onlarla futbol haqqında danışırıq. Amma bu dəfə işin bir qədər fərqli tərəfinə toxunmaq qərarına gəldim. Çünki futbol təkcə meydanda oynanan oyun deyil. Onun tərəfdarları da, populyarlığı da o qədər böyükdür ki, ölkənin müxtəlif sahələrində, yəni futboldan kənardakı sahələrdə də böyük həvəskarları, tərəfdarları var və onlardan biri də Milli Məclisdədir. Yəni mən düşünürəm ki, əgər futbol və Milli Məclis deputat adı bir yerdə yan-yanaşı çəkiləndə məhz onun adı birinci yada düşür. Qonağımız Milli Məclisin deputatı Fazil Mustafadır. Fazil müəllim, xoş gəlmisiniz. Xoş gördük, xoş gördük. Fazil müəllim, qeyd elədim ki, Milli Məclis deputat və futbol deyəndə yada birinci Fazil Mustafa düşür. Niyə? Bu yəqin ki, futbola olan maraqdan başqa həm də praktik olaraq hər həftə futbol oynayan, eyni zamanda Milli Məclisin futbol komandasının daimi üzvü olan və eyni zamanda son vaxtlarda kapitanı kimi çıxış eləyən və bunu da futbolu həm də təbliğ eləyən, həm də futbol arenasında konkret bir komandanın da futbolda müəyyən peşəkar səviyyədə oynamasına dəstəyini verən, üstədə Dinamo komandasının təsislərindən biri kimi bu mühitin içindəyik və bu mühitin bütün yaxşılıqları, gözəllikləri, sıxıntıları hamısı bizim bilavasitə həyat tərzimizə təsir eləyən məsələlərdir və mübahisələrin də içindəyik, müzakirələrin də eyni zamanda futbolun inkişafı ilə bağlı da özümüzün bir baxış bucağımız var və hesab edirik ki, Azərbaycanda əgər sağlam mühakimə ilə futbola yanaşılsa, Azərbaycan futbolu hər halda bölgənin ən azı, mən dünya biraz böyük səviyyədə danışmağı xoşlamıram, amma bir Qafqaz regionunda aparıcı mövqelərə çıxa biləcək imkanlara sahibdir. Əslində çox yaxşı mövzuya toxundunuz, mən ona mütləq toxunacağım, çünki regional məsələdə futbolumuza baxış bucağı bir qədər indiyə qədər fərqli olub, yaxşı, düzgün olmayıbdır. Yəni bizdə Azərbaycandan futbolçu çıxmır fikri deyirlər, amma mən bu fikirlə razı deyiləm, sizin fikrinizlə razıyam. Ona qayıdacağam. Niyə məhz futbol? Futbola həvəs hardan yarandı sizdə? Futbola həvəs elə uşaq vaxtından yarandı, amma bir problemi sizə qeyd edeyim ki, bizim uşaqlığımız təbii ki, ötən əsrin 70-ci illərinə düşəndə bir stadion qıtlığı vardı və bir top defisiti vardı. Bir topun özümüzün tikdiyimiz, özümüzün içini doldurduğumuz və daşlı, torpaqlı yerlərdə oynadığımız futbolu indi xatırladıqca bəlkə də o zaman bir normal bir mühit olsaydı, yüzlərlə Azərbaycan gənci futbol həyatını başqa bir peşə ilə dəyişməzdi. Və indinin özündə də bu belədir. Hardasa sən meydança qıtlığı Azərbaycan uşağını seçim eləməkdə böyük bir problem qarşısında qoyur. Binanın həyatında əgər sənin futbol meydançan yoxdursa, basketbol meydançan yoxdursa, voleybol yoxdursa, biz gözləyə bilmərik ki, bu cəmiyyətdə niyə yaxşı futbolçu, voleybolçu, basketbolçu yetişmir. Yəni, indi hamı daha çox fərdi idman növlərinə, karate, boks, güləş və başqa məsələlərə meyl eləyir. Bunun səbəbi odur ki, fərdi qaydada hansısa bir problemi həll etməyin bir yolunu tapmaq mümkündür. Bir zaldır, bir kimsə məşq keçir, ora uşağı göndərə bilirsən. Amma 11, 12 ya 20, 30 uşağı bir yerə yığmaq üçün mütləq infrastruktura ehtiyac var. Bunun olmamağı bizim də həyatımıza təsir elədi. Bəlkə də bir yaxşı futbolçu ola bilərdik və o gecə-gündüz futbolun içində oynadığımızda mən ilk dəfə Dəri Top Kubokunda oynadım və oyunda qol vurdum. Amma maraqlıdır ki, o dövrün mənzərəsini deyirəm. Bizim 1-0 udduğumuz oyunda kənardan tökülüb oynadığımız məhəllənin sakinləri bizi döydülər. Döyəndə biz meydançadan qaçıb canımızı ancaq qurtardıq. Hərdən mən ona qeyd eləyirəm ki, bəlkə də bir bu cür zorakılıq olmasaydı, hansısa bir şəkildə futbola daha çox davam etməyi düşünərdik. Sonraki dövrdə ayrı-ayrı yerlərdə məhəllə yaxud da bir
klub komandalarında qeyri-peşəkar səviyyədə oynadıq və hərbi xidmətdə də mən Kiyevdə elə oldu ki, xidmət keçməli oldum və daxili qoşunlarda xidmət eləyəndə daxili qoşunların Kiyev vilayəti üzrə çempionatında şansım elə gəldi ki, hərbi xidmətdən də mənim 2 ay tez buraxılmamın əsas səbəbi, yəni zaman tamamlanmışdı, amma biz 3 ay artıq xidmət eləyirdik. Məhz futbol oldu. Niyə futbol oldu? Demək, bizim komandada Blaxin mayor idi, bizim hərbi hissədə, Oleg Blaxin məşhur qızıl top alan. Dinamo Kiyevin bütün oyuncuları da Dinamo klubu daxili qoşunlara aid idi. Bütün oyuncular da bizdə leytenant, baş leytenant, kapitan rütbələrində orada qeydiyyatda idilər. Labanovski kim ki, hansı futbolçular ki, siqaret çəkirdi, içki içirdi, onları təzədən 2 aylığına cəza olaraq göndərdi bizdən xidməti. Ona görə də Dinamo Kiyevin keçmiş futbolçuları ilə, əvəzedici heyətin futbolçuları ilə biz bir yerdə xidmət də eləmişik və orada xatırlayıram, Vladimir Zub adında, sonra Karpatıda oynadı, hətta Neftçidə də oynadı, Aşqabadda, Kolxozda Aşqabadda oynadı. Burada demək bizim komanda finalda 3-1 qalib gəldi. Demək Kiyev vilayətində başqa daxili qoşunların komandasına və 3 topu da mən vurdum. Onu vurmağımın səbəbi mənim qəhrəmanlığım deyildi. Sadəcə orta xəttdə 3 Dinamo Kiyevin əvəzedici heyətinin oyuncusu pas verəndən sonra qol vurmaqda problem olmur və həmin təvazökarlıq eləyirsiniz. O qədər futbolçular var ki, onlara verilən ötürmələr də hər halda mən hücumçu kimi fərqlənirdim və onda komandir bizim polkun komandiri əmr verdi ki, o fərqlənən oyunçu kimi mənim dərhal demək təxris olunum. Ardınca universitetə daxil olduq. Universitetə daxil olanda mən Leytenant Şimit zavodunun, indi Səttərxan zavodunun yataqxanasında qardım. Bir il orada gizlətmişdim hüquq fakültəsində oxuduğumu. Oranın demək yığma komandasında, demək komandasında Bakı çempionatında oynadım. Sonra mən kimlərsə məlumat verdilər ki, bu hüquq fakültəsində oxuyur, yataqxanada qeyri-qanuni qalır. Və sonra da 4 ildə universitet yığmasının demək həm hüquq fakültəsində komandanın demək kapitanı idim. Həm də universitet yığmasının kapitanı deyildim, amma hücumçu, mərkəz hücumçusuydum. Və hər dəfə də 2-ci yerə çıxırdıq. Bədən tərbiyəsi institutuna uduzurduq, çünki onlar peşəkar futbolçudur. Və sonraki dövrdə də futbolu buraxmadım. Həyatımın bütün dövrlərində oldu. Hətta 2023-cü ildə demək sui-qəsd nəticəsində demək ağır yaralananda həkimlər söyləyirdilər ki, təkrar futbol və basketbol oynaya bilməyəcəyəm. Amma bir il ərzində mən reabilitasiyanı çox belə səylə keçəndən sonra həm futbolu bərpa elədim, həm də mən basketbolu bərpa elədim. Demək olar ki, hər həftə mənim həm futbol oyunlarım olur, biraz peşəkar səviyyədə də sayıla bilər. Həm də basketbol, 15 ildir bir yaxşı bir basketbol komandam var və basketbolun da təbliğinə təsəvvür edin ki, həm böyük qardaşım, kiçik qardaşım, bacımın oğlu, öz oğlum, qardaşımın nəvəsi, hamısını basketbola cəlb eləmişəm və xeyli də kənar dostlarımız var ki, yaşlı, 70 yaşda, 60 yaşda, hətta xanımlardan da oynayan var, bizim komandada, keçmiş milli komandada oynayan Elza xanım var və bunlar hamısı bizim idman həyatını, yəni rəngarəngliyini göstərən bir istiqamətlərdir. Ona görə də futbol həyatımızın ayrılmaz bir sahəsidir. İndi də Dinamo komandasının müəyyən 2-ci dəstədə uğur qazanması üçün də əlimizdən gələni eləyirik ki, gələcəyin heç bir transfer olmadan, heç bir xarici futbolçu olmadan Azərbaycan futbolçusu hesabına Azərbaycan futbolunun gücünü göstərərək ən aşağı yaş qruplarından böyük yaş qruplarına qədər bir yerlərə Azərbaycan futbolunu gətirib çıxarmağa çalışaq. Əslində çox böyük məcrada danışdı. Yəni ki, bir futbol adamısınız. Mən düşünürəm ki, Fazil Mustafaya futbol adamı demək olar. Yəni təbii ki, Milli Məclisin deputatı öz işləriniz öz yerində, amma bu qədər istiqamətdə varsınızsa, deməli bir futbol adamısınız. Dinamo barədə danışsam, mən maraqlıdır ki, dediniz, yəni futbol hücumçusu kimi oynamışsınız, yəni ki, qollarınız olub. Yəni, ola bilməz ki, sizinlə maraqlanmasınlar, təklif olmasın. Yox, mən indi peşəkar futbolçu səviyyəsində heç vaxt yetişə bilməzdim. Çünki peşəkarlıq belədir. Bir dövrdə onu trendi əgər davam etdirmədinsə, sonraki dövrdə sadəcə dostların çevrəsində oynaya bilirsən. Biz axı futbolda
bütün peşə növləri kimi, musiqi kimi, başqaları kimi ilkin vərdişdən çox şey asılıdır. İlkin vərdişdə peşəkar təlim keçmədinsə, sonradan elə küçə futbolu, məhəllə futbolu səviyyəsində fərqlənə biləcək oyunçu ola bilirsən. Məsələn, biz indi mən infrastruktur dedim. Məsələn, biz neçə illər yay boyu dənizin qırağında qum futbolu oynuyorduk. Xeyli adamları da cəlb eləyirdik və maraqlıdır ki, indi həmən meydançaların hamısı sıradan çıxdı. Hamısı tikinti ya başqa sahələrə demək verərək oraları meydançaları pozdular. İndi məsələn yayda ənənəvi qum futbolunu artıq davam etdirə bilmədi. Çünki qum futbolu daha çətindir. Məsələn mənim arzum vardı ki, Azərbaycanda heç olmasa bir 20-30 qum meydançası olsun ki, əsl futbolçu mənim fikrimcə o meydançada yetişə bilər. Məsələn peşəkar hətta futbolçular gəlib, biz o qədər vərdiş eləmişdik ki, peşəkar futbolçular bizimlə eyni səviyyədə qum futbolunda oynaya bilmirdilər. Orada çox çətin. Öyrəşməkdən asılıdır. Ona görə də yəni biz futbol adamı deyəndə biz peşəkar ola bilmədik, amma indi həm də bizim axı profilimiz də biraz fərqli idi. Elm deyək ki, başqa hüquq sahəsində, həm də biraz da siyasət sahəsi bizim biraz bu peşələrə yönəlməyə imkan vermir. İndi tələbə hərəkatında, xalq hərəkatında dəfələrlə həbs olunmaq, dəfələrlə mitinqlər filanlar, hamısı universitetdə böyük bir xalq hərəkatının önündə getmək, tələbə hərəkatının önündə getmək bizə elə bir ki, ikinci fəaliyyət sahəsi, hobbi kimi idmanı, futbolu, basketbolu ikinci bir sahə kimi görməyə yönəltdi. Ona görə də fayda verəcəyimiz sahə daha çox siyasətdir, elmdir. Amma digər sahə isə həm də hobbi, həm də sağlamlığın təbliğidir. Biz həm də onu təbliğ eləməyə çalışırıq ki, siqaretdən, içkidən insanlar uzaqlaşıb bura gəlsinlər və onlarla mən indi bir şey də sizə qeyd edeyim. Xüsusi Olimpiya Komitəsinin bir müddət prezidenti oldum. 1-2 il olar artıq oranı buraxdım. Və onda demək bütün o autizm, Down sindromlu uşaqların əksəriyyətini harda görürdümsə onları idmana cəlb eləyirdim və xeyli gözəl futbol komandamız vardı. Orada qızlardan ibarət, oğlanlardan ibarət, hətta Neftçala, Salyan, Lənkəran kimi yerlərdə qızlardan ibarət futbol komandaları yaratdıq ki, biraz o daha çox mühafizəkar bölgələrdə idmana qızların gəlişini təmin eləyə bilək, oğlanların gəlişini təmin eləyə bilək və o baxımdan da hansı sahədə bir işıq ucu görürdüksə, hansısa bir günəş şüası düşən yer görürdüksə, orada idmanı təbliğ eləməyə, inkişaf elətdirməyə çalışırıq. Azərbaycan idman ölkəsidirmi? Yox, Azərbaycan idman ölkəsi deyil. Mental olaraq Azərbaycanda idmana ikinci dərəcəli bir məsələ kimi baxırlar. Bizdə hər halda mən bunu başqa cür biraz daha maraqlı formada kitablarımda izah edirəm. Azərbaycanda hələ ki kabab mədəniyyəti kitab mədəniyyətindən, sağlamlıq mədəniyyətindən öndədir. Yəni ki, deyək ki, bir dağa gedən, gəzməyə gedən, hansısa bir şəkildə bir gölü görməyə gedən adamlar orada hansısa bir yürüyüş keçirmək, gəzməkdən çox mütləq birinci əti düşünürlər. Əti yeyək, ondan sonra tənbəlləşəndən sonra hərəkət eləməyi düşünmürlər. Və biz bunu təbliğ eləyə bilmədik ki, təbiətə yemək üçün gedilməz, təbiətə gəzmək üçün, hərəkət üçün gedilər. Və ona görə biz idman ölkəsi olmağımız üçün idman hər kəsin həyatında, hər kəsin məhəlləsində, hər kəsin həyatın içində olmalıdır. Bu yoxdursa, məsələn, biz sizə bir nümunə deyim, 86-cı ildə biz Şimit zavodunun, indi Səttərxan zavodunun komandasında oynayanda bizim komandada 5 erməni oynayırdı. Və maraqlı idi ki, bu ermənilər ailənin bir uşağı idi, 2 uşağı idi. O 2 uşağı mütləq valideyni qoyurdu futbola, idmana qoyurdu, boksa falana. Amma bizdə deyək ki, 6 uşaq, 7 uşaq, 8 uşaq, əgər Bakıda yaşayırsansa, onların içindən bir-ikisi məktəb çevrəsində gedirdi. Amma digərləri idmana o cür qoyulmurdu. Hədəfimiz nə idi? Hədəfimiz ali məktəbə girmək, yaxud da hansısa bir şəkildə bir peşəni öyrənmək. Amma bu olsun, belə hədəf olmaq yaxşı. Amma axı bir ali məktəbdə də sən təkcə deyək ki, bilgi formatında olmayasan. Sən sosial kimliyinlə də
Orada yer almalısan. Məsələn, ali məktəbdə tutaq ki, biz təkcə futbol deyil də, məsələn, bu yaxınlarda Almatada, Antalyada futbol turnirinə qatılmışdı. Almatada parlament üzvü olaraq şahmat turnirinə qatıldı. Məsələn, şahmat üzrə də tutaq ki, biz xeyli nailiyyətlərimiz var. Bu nə deməkdir? Yəni, sosiallaşma üçün bütün sahələrdə ən azı orta səviyyədə, bir həvəskar səviyyədə bilgin olmağı faydalıdır. Yəni, çünki sabahları insanlardır, ünsiyyətdir, əlaqələrdir, bunun üçün vacibdir. Ona görə biz uşaqları bir xətti inkişaf etdiririk və uşaqları çox şaxəli, geniş dünya görüşlü inkişaf elətdirmirik. İndi də təhsil alan uşaqlarımızın böyük əksəriyyəti test modelinin içində özünə lazım olan, məsələn, informatikanı öyrənir, riyaziyyatı öyrənir, amma ədəbiyyatı öyrənmək istəmir, tarixi öyrənmək istəmir, ya tarixi öyrənən coğrafiyanı öyrənmək istəmir. Amma zaman gələcək görəcək ki, məsələn, Jules Verne oxumayan uşaq inkişaf eləyənməz. Bu yaxınlarda mən bir liseydə şagirdlərlə tədbirə qatılanda soruşdum, bir 30-a yaxın uşaq start layihələri ilə, müxtəlif deyək ki, özlərinin icadları, kəşfləri ilə qabağımıza çıxmışlar. Mən onlara sual verdim ki, sizin içinizdə müəllim də daxil olmaqla kim Jules Verne'in əsərlərindən birini oxuyub? Heç kim oxumayıb. Jules Verne əsərini oxumamaq fantaziyası olmamaq deməkdir. Daniel Defoe'nun Robinson Crusoe'nun məzarasını oxumamaq fantaziyası insan deməkdir. Fantaziyası insan inkişaf eləyə bilməz. Ümid eləyə bilməz, gələcəyin qura bilməz. Ona görə də futbolçu da, məsələn, Azərbaycan futbolçunun birinci təhsil məsələsi məhduddur. Yaxşı futbolçu ona görə yetişdirə bilmirik ki, savadlı, normal, biliyə, dünya görüşə sahib insan yoxdur. O uşaq gedir, futbolu sevir, futbol oynadı, onun məktəbi qalır. Bunun dünya görüşü olmayanda birinci qırmızı kartı o alır, birinci söyüşü o söyür, birinci dalaşmağa o meyl eləyir. Yəni, mədəni komponent yetərli olmayanda sən vitaminləri də doğru istifadə eləmirsən, gecə həyatını, gündüz həyatını doğru qura bilmirsən və yaxşı futbolçu olamırsan. Yüzlərlə bizim elə uşaqlar, xaricə gedən, yaxşı perspektiv futbolçularımız məhdud dünya görüşə, bilgisizliyə görə, özünə həkim olan, özünə həm də bir müəllim olan, özünə nəzarətçi olan uşaqlar olmadığına görə qısa müddətdə sıradan çıxdılar və futbol həyatını tərk elədilər, idman həyatını tərk elədilər. Fazil müəllim, bu barədə siz elə girişdə bir ifadə işlətmişsiniz, region məsələsi ilə bağlı. Mən həmişə bu maraqlı olubdur. Deməli, necə ola bilər ki, biz əgər 5 ölkə ilə həmsərhədiksə, məsələn, Rusiyada 5 ölkə hansı ki həmsərhədik, hamısında yaxşı futbolçular yetişiblər. İranda da var, Rusiyada da var, Gürcüstanda da, Ermənistanda da, Türkiyədə də. Ola bilməz ki, ətrafımızda hər kəs futbol oynaya bilsin, biz oynaya bilməyək. Yəni, bu mən düşünürəm, mənim belə bir iddiam var ki, bu bizə SSR dövründə təlqin edilmiş bir fikirdir ki, Azərbaycanlıdan idmançı ola bilməz, xüsusilə də Azərbaycanlıdan yaxşı futbolçu çıxa bilməz. Bizim idmanımıza, yəni siyasi tərəfdən, idmanımıza, futbolumuza, yəni mərkəz tərəfdən, qarşı tərəfdən müdaxilələr edilib. Bizə misal üçün, misal bir dənə deyəm. Məsələn, əgər regionda Ermənistan var, Gürcüstan var, Azərbaycan var. Ermənistanın mərkəzi arenası Razdanın 80 min tutumu var. Gürcüstanda, Tiflisdə 65 min payçacın tutumu və bu Sovet dövründə tikilib. Amma Azərbaycanda cəmi 30 minlik bir dənə stadion var idi, mərkəzi stadion. Eyni zamanda, məsəl üçün, mən yadıma gəldiğində yaşım çatmır, sadəcə bildiklərim qədər odur ki, bizim idman idarələrində mütləq Azərbaycanlılar yox, hər hansı bir Rus, Belarus, Ukraynalı, bəzən erməni daha çox vəzifələrdə dururdular və Azərbaycanlılar önə çıxarılmırdı. Bu fikirlə razılaşırsınız ki, yəni bizə bu Azərbaycanlıdan ancaq futboldan, idmandan kənarda başqa sahələrdə ancaq yetişə bilər. Bu fikirlə razılaşmıram. Çünki Azərbaycanlıların Bakı mühitində yetişməsi ilə digər bölgələrdə yetişməsi fərqlənib həmişə. Bakıda bir kosmopolit mühit olub və mühit həm də Azərbaycanlıları kənddən gəlmiş, müəyyən dərəcədə
daha çox əyalət psixologiyasının daşıyıcısı olan Azərbaycanlıları həm elmdə, həm idmanda rəqabətə məhkum edibdir. Mən rəqabət içində bizim samballı adamlarımızın böyük əksəriyyəti, deyək ki, rus dilini zəif bilir, gəlib şəhərə elmi dissertasiya müdafiə eləməlidir. Bu artıq rus dilini demək o Yəhudidən, o ermənidən, o gürcüdən, rusdan daha yaxşı öyrənmək bahasına artıq elmdə yer tuta bilərdi. Bura qeydiyyatda düşə bilərdi və burada yaşaya bilərdi. Və sonra da ailə həyatı qurandan sonra da artıq şəhərləşmə prosesinə daxil ola bilərdi. Eyni zamanda idmanda da elə idi. Rayondan gəlmiş demək bir Azərbaycanlı məhz bu kosmopolit mühitin içində həm də rəqabətə dayalı bir gücə çevrilməlidir. Yəni ki, kiminsə əlini qolunu bağlamamışlar ki, Banşevski olmasın. Yəni, bu Banşevski olmaq üçün də bəlli bir zəhmətə qatlanmaq lazım idi. Bəlli bir maddi demək, hədəflərdən daha çox mənəvi hədəflərə yönəlmək lazım. Məsələn, mən sizə bir nümunəni deyəcəyəm. Mən bu ötənlərdə Mixitariyanın indi Interdə oynayan erməni futbolçusunun müsahibəsini oxumuşdum. Həmişə onu nümunə gətirirəm. Deyir ki, mən demək, Şaxtyor Donetskə transfer olunanda orada mən şəhərdə 4 otaqlı ev təklif elədilər və bir də ayrıca xüsusi xarici bahalı avtomobil təklif elədilər. Mən ikisindən də imtina elədim. Mən bazada qalmağa üstünlük verdim və oradan heç yana çox yerə getmədim və bir dəfə də olsun Donetsk kimi şəhərdə gözəl qızlar, yaxşı bir mühit, mən diskotekaya getmədim. Gecə həyatına qoşulmadım. Niyə? Çünki mənim hədəfim vardı, Avropa klublarının birinə transfer olunum. Və mən sonra bu hədəfimə çatdım. Orada 20 milyona Dortmunda, sonra da gəldi Manchester United'a 25 milyon falan artıra getdi. Bu nə deməkdir? Bir futbolçu həm də bir milli hədəf qoyur qarşısına. Təkcə özünü yetişdirmək yox, həm də erməni, çünki bir erməni getdisə Avropaya, bir gürcü getdisə, dalınca 10 gürcünü gətirmə hədəfini daşıyır. Amma bizdə bir futbolçu xarici ölkənin heç bir populyar klubunda yer ala bilmədi. Türkiyənin 1-2 klubunda indi bizim dəyərli Rəşad Sadıqov oynadı bir müddət, başqaları, amma Kamran Ağayev Portuqaliyaya getdi, orada da uzun müddət qalanmadı, geri döndürdülər. Və demək, biz bunu açılım edə bilmədik. Açılım edə bilməmənin əsas səbəbi odur ki, dediyim kimi bizim idman tərəfinin sanki bir xətti inkişafı nəzərdə tutulur. Amma ikinci xətt boş qalır. İkinci xətt bilgi, savad, mədəniyyət, dünya görüş məsələsidir. Bu dünya görüş yetkin olmayanda sən doğru hədəf qoya bilməzsən. Sən ancaq qoyasan ki, necə o 70-ci illərin futbolçuların əsas hədəfi o ki, oyunudun bir Jiguli versinlər, bir Qaz 24 versinlər, ya bir ev versinlər, ya hüquq fakültəsinə mənə qəbul etdirsinlər, mərkəz komitənin falan tapşırığı ilə. Bunlar, deyək ki, hansısa bir Rus futbolçusunda bəlkə də bu qədər belə xırda hədəflər yox idi. Hansı Dinamo Kiyevin futbolçusunda, Labanovskinin demək, o seçdiyi futbolçuda bu hədəf yox idi. O Avropada kubok almaq, hansısa bir şəkildə Dinamoda rəqabətdə önə çıxmaq belə. O baxımdan da bizim indiki o dövrü müqayisəni artıq arxaya buraxmalıyıq. O dövrdə tutaq ki, başa düşdük, müəyyən də maneələr də var idi, müəyyən deyək ki, imkanları da özümüzün dəyərləndirmədiyimiz fürsətləri baxmalıyıq da. O dövrdə də müəyyən ehtiyat əmək cəmiyyətləri, məhsul cəmiyyəti, nə bilim, üzgüçülük hovuzları falan düzdür, keyfiyyətli deyildi bizdə. Məsələn, başqa ölkələrdə, Baltik ölkələrində keyfiyyətli idi. Baltik ölkələrdə o dövrdə basketbol ən yüksək səviyyədə inkişaf edilmiş. Bizdə reqbi yox, basketbol yox, su polosu yox, heç bir yox. Bir dənə populyar idman növü, handbol, futbol. Handbol da Şubina, deyək ki, sonra bir də Şabanova, bir-iki. Voleybolda Rıskal, İnna Rıskal. Bunlar da hamısı Bakıda yetişmiş rusların, deyək ki, müəyyən dərəcədə parladığı bir idman növləri idi. Ona görə də biz indi müstəqil olandan sonra bir konkret bir idman strategiyamız doğru qurulmalı idi. İdman strategiyası həm də bizdə avantaj o idi ki, ölkə prezidenti İlham Əliyev Olimpiya demək komitəsinin prezidenti idi və idmana da ən çox diqqət yetirdiyi sahə idmandır. Və onun yaratdığı imkanları altda olan məmurlar daha ağıllı formada
bundan yararlanmağı bacarmalıydılar. Amma bunun yararlanmağı bacarmaq əvəzinə bir çox hallarda bu imkanları yelə verdilər. Yəni bəzən də elə müəyyən deyək ki, xırda nəticələr hesabına hansısa bir sahəni qaldırmaq, uşaq futbolunun inkişafı və başqa məsələlər, stadionların qorunması, deyək ki, yeni stadionların salınması, təşviq falan bu məsələləri gerçəkləşdirə bilmədilər. Və nəticə də ona gətirib çıxardı ki, uşaq futbolumuz çox ümidsiz bir vəziyyətdə. Məsələn, 20 yaşlıların dünya çempionatı keçirəcək konkret olaraq komandamız, arzu olunan komandamız formalaşmayıb. Milli komandamızın vəziyyəti ortada. Çempionatımızda olan demək problemlər fəlakətli bir problemlərdir. 2-3 komandadan başqa rəqabət aparmağa demək yetərli Avropa maştabında komandamız yox. Və demək biz bunu oturub düşünməliyik. Biz artıq biraz tənqidi baxış bucağından baxmalıyıq ki, necə eləyək ki, bu altdan bunun davamı gəlsin. Uşaq futbolundan davamı gəlsin. Amma uşaq üçün meydanca yarada bilmişikmi? Məsələn, binaların, yaratdığımız, tikdiyimiz binaların həyətində ən azı bir demək basketbol deyək ki, infrastrukturu qura bilmişikmi? Bir dənə eyb yox orada olsun lövhə, bir lövhə olsun eyb yox uşaqlar bir şiası. Hətta mən bir dəfə xatırlayıram, məktəbə, orta məktəbə getmişdim. Təzə təmir olunmuş orta məktəbdə basketbol Qarabağda şükür təmir olunubdu və orada prezidentin nəzarətində olduğuna görə orada meydançalar, infrastruktur çox gözəl qurulub. Amma məsələn şəhərdə deyək ki, təmir olunmuş məktəbə getmişəm, demə basketbol lövhəsini demə səbətini demə divara birbaşa yapışdırıblar və demək halqa armaturdan halqa düzəldiblər. Yəni bu cür qənaət üslubunda bu basketbol elə bir oyundur ki, bu 3 metr heç olmasa aralıda olmalıdır ki, altdan kimsə daxil olub topu ata bilsin, bunu vərdiş eləsin. Bu divarın üst divara dəyib, bu necə atacaq? Bu təkcə göydən topu atmaq məsələsi deyil ki. Təbii. Ona görə demək istədiyim budur ki, futbolda da vəziyyət ondan elə akustika falan məktəbin həyətində ancaq asfalt meydançadan başqa bir şey yox. Bunlar hamısı ciddi məsələlərdir. Ona görə də futbolun inkişafına mən hesab edirəm ki, biraz bir milli strategiya aspektindən yanaşılmalıdır. Futbolun inkişafına bağlı qanun bizdə dövlət proqramı oldu. İndi görək onun neçə faiz icra olundu? İkinci dövlət proqramı neçə faiz? 20%-dən artıq düşünmürəm. Biz belə bir vəziyyətdə ancaq demək xırda intriqalar üzərində Qurbanovun necə linç eləyək, bulan komandanı necə sıradan çıxardaq üzərində bir şeylər qurulur. Bir önə gedən adamları da geriyə dönüb buradakı sualları cavablandırmağa yönəldirik. Böyük hədəflərə artıq Bayerlə, Borussia Dortmundla oynayan komanda fikirləşir ki, burada bir şeydə hədəfi olmayan bir komandanın yaratdığı əngəllərlə necə baş-başa qalıb, necə vəziyyətdən çıxım deyə belə düşüncə ilə qalırsan, olmur o da. Olmur, çətin olur. Yəni mən belə başa düşdüm ki, bizim bu məsələyə təkcə misal üçün Afgan strategiyası yazdıq, strateji inkişaf planı var, amma məsələ təkcə bunu yazmaqda deyil. Yəni mən belə başa düşürəm ki, biz necə deyim, Ağsaqqallar Şurası mı, cəmiyyət olaraq bir hansısa bir dəyərmi masa olmalıdır. Parlament və yaxud da ki, digərlər hamısı oturub fikirləşməli ki, biz bu işi fundamental ələyək. Məsələn, Qarabağ qeyd elədiyiniz kimi elə bir nümunədir ki, məsələn, mənim üçün yəni Qarabağın elədikləri yəni Azərbaycan futboluna prinsip etibarlı aidiyyəti yoxdur. Möcüzədir də. Möcüzə, yəni fantastika, bəli. Yəni bir çempionatda, yəni Azərbaycan futbolunda elə problemlər var ki, onun fonunda Qarabağın play-offa qədər gəlməyi və bizim hələ Newcastle-la maçdan öncə azarkeşlərin Qurbanovdan, Qarabağdan qələbə tələb eləməyi, yəni Newcastle-ın bazasını görməyənlər, İngilizcə futbolunu görməyənlər tələb eləməmiz istəyə bilərik. İstəyimiz var, təbii ki, istəməliyik də, gəlmişiksə biz eyni vaxtda, eyni yerdə mübarizə barısı. Amma bu möcüzədir də, qeyd elədiyimiz ki, fantastik bir şeydir. Yəni bu məsələni Qarabağ uğurlar qazandı, bir dənə komandada alqışladı, sağ olsun, bizə oranın necə olduğunu göstərdi, sağ olsun. Amma bunu tək bir komanda ömrü boyu eləyə bilməz. Necə ki, gördük ki, bu mövsüm enişdə yaşanır. Bunun tək bir komanda yox, sizin də qeyd elədiyiniz kimi 2 dənə, 3 dənə komanda Avropa səviyyəsində böyüməsi üçün bu bir klubun, bir iş adamının və yaxud da ki, bir neçə adamın eləyə biləcəyi bir şey deyil. Bu fundamental həll olmalıdır. Hər dəfə də klassik olaraq deyirik, uşaq futbolu inkişaf eləməlidir. Yəni bunu deyirik, bunu hər dəfə deyim. Mən
Hər dəfə qeyd edirəm ki, mən jurnalistika 20 neçə ildir, 25 ilə yaxındır gəlmişəm. Belə 25 il əvvəl nə yazırdımsa, indi eyni şey yazıram problemləri ki, bu olmalıdır, bu olmalıdır. Amma həll olunmur. Bunu necə həll eləyək? Siz də Milli Məclisin deputatısınız. Yəqin ki, bu həm də sizdə parlamentdə də müzakirə olur. Bu istiqamətdə danışırmısınız ki, nələr eləyək, necə hansı adımlar? Bunu həll eləmək üçün ümumiyyətlə ölkə futboluna daxil olan vəsaitin ağıllı və səmərəli istiqamətlərə yönəldilməsini təmin eləmək lazımdır. İndiyə qədər bu fürsətlər qaçıldı. İndi ad çəkmək istəmirəm. Elə klublar var, 100 milyon, 150 milyon vəsait boşuna getdi və heç bir nəticə ortaya qoyulmadı. Nəticəyə necə baxmaq lazımdır? Məsələn, deyək ki, milli komandaya kim Azərbaycan yerli futbolçusu yetişdirib verdi? Bu suallar verilməlidir. Yəni, xarici limiti götürmək çox böyük bir yanlışdır. Hesab edirəm ki, niyə götürürsünüz ki? Siz hədəfiniz nədir? Siz hədəfiniz bu çempionatı hələ 30 il, 40 il siz Avropa çempionat səviyyəsinə qaldıra bilməyəsiniz. Bunu niyə limiti götürürsünüz? Limiti qoyun Azərbaycanlı futbolcu olsun 4 nəfər, 5 nəfər. Nə ziyanı var? Ya bu futbolçu oynaya yetişəcək də. Onsuz da bunu başqa cür necə sən yetişdirə bilərsən? Və ona görə də milli komandanın da gələcəyi məhz bu futbolçunun milli çempionatda oynamasından asılıdır. İkinci, bura məsələn gələn oyuncuların keyfiyyət məsələsi. Məsələn, əksər oyuncular o ölkəyə gəlirlər ki, orada birinci çempionatda ciddi rəqabət var, ən azı 4-5 komanda arasında. Çünki formada qalmaq üçün bu rəqabətin içində olmalısan. İkinci isə yaxşı meydança var. Bizim yaxşı meydançalar problemimiz var. Yəni məsələn, indi siz gördünüz ki, üçüncü də klub komandaları nəyə yaranır? Məsələn, formal olaraq biz Naxçıvanın adını klub olsun deyə yaradırıq, ya İmişliyin adına klub olsun deyə yaradırıq. Bu nə deməkdir? Və həm bu əsas odur ki, İmişlidə gənc bir 8 yaşında, 9 yaşında uşaq o komandadan ruhlanıb futbola gəlsin. İdmana gəlsin. Naxçıvanda gənc uşaq, balaca yaşından idealları olan uşaq baxıb gəlsin. Biz niyə futbolu sevdik? Naxçıvan Araz komandasına görə sevdik. Öz komandamız vardı. Hasarın üstündə bilet pulumuz yox idi. Abonement o vaxt paylayırdılar. Bəzən kimsə alıb verərdi, valideyn falan. Amma hasarın üstündə yerimizi ceyib tuturduq ki, bu futbola baxacağıq. Yəni, bir futbolçu sənin üçün bir ideala çevrilirdi, onun oyun stili sənin üçün bir şeylər, sənin formalaşmana təsir edir. İndi, məsələn, onunla bağlı biz dəfələrlə məsələ gündəmə gətiririk ki, uşaq futboluna müəyyən dərəcədə vəsait ayrılmalıdır. Uşaq futbolunu birinci oradan başlamaq lazımdır, birinci meydançadan başlamaq lazımdır. İkinci, yəni, uşaq, tutaq ki, alt yaş qruplarında hər komandanın əksəriyyətin futbolçuları var. Gör uşaqlar, deyək ki, bir dönər yeməklə gedib hansısa bir rayonda futbol oynayıb qayıtmaqla, duş varmı orada? Deyək ki, forma dəyişməyə ikinci forması varmı bunun? Yaxud da bunun paralel olaraq məktəbdə oxuma işinə kim nəzarət eləyəcəkdir? Təkcə futbol həyatı deyil axı. Ya valideyn nə qədər uşağın dalınca gətirməlidir, bir saat oturmalıdır məşqdə. Biz elə bir infrastruktur qurmalıyıq ki, bu valideynsiz uşaq gəlib hansısa bir məşqdə iştirak eləsin, valideyni də işindən avara eləməsin və orada da yeməyini də yesin, orada deyək ki, duşunu da alsın. Burada da nəzarət altında lazım olan da vitaminasiya prosesini də keçsin və bütün bunlar hamısını kompleks şəkildə eləsin. Məsələn, bir ayrı-ayrı ölkələrdə gəlirlər orta məktəbdə, baxırlar kimsə yaxşı üzgüçülüklə məşğuldur. Dərhal onu olimpiya ehtiyatlarına götürürlər, onun paltarını da alırlar, hər şeyini alırlar, verirlər. İndi bizdə bir idmançı olmaq valideyni üçün maddi yük deməkdir. Valideyn ayaqqabısını da almalıdır, formasını da almalıdır, bəzən də hansı avtobusla, hansı rayona gedirsə, onun cibinə də pulu qoymalıdır, lazım olanda məşqçinin də cibinə bəzən pul qoymalıdır ki, mənim uşağıma yaxşı bax, hamı narahatçılıq edir. Və bundan yetişdirə bilməzsən, hətta Afrikanın özündə belə bu seleksiyanı ağıllı formada aparırlar və həm də stadion bolluğu yaradırlar. İndi məsələn görürsünüz, bizdə parking məsələsində problem nədə çıxır? Parking sayı azdır. Yəni ki, bir 40-50 maşına bir parking düşür. Bu demək, burada mütləq adamlar qanunsuz yerlərdə saxlayacaqlar. Amma bu parkingi çoxaltmalısan ki,
adam gəlib qanunsuz yerdə saxlamasın. İndi sən stadionun sayını çoxaltmalısan, meydançaların sayı çox olmalıdır. Universitetlərin hamısının mükəmməl meydançası olmalıdır. İndi gənclik yaşında, 18 yaşında daxil olmusan universitetə, sən universitetdə dərsdən kənar təkcə zehni fəaliyyət deyil ki, Yorar həm də. fiziki fəaliyyəti. Biz məsələn Bakı Dövlət Universitetində oxuduğumuz vaxtda biz bir dəfə də olsun yaşıl meydançada futbol oynaya bilmədik. 86-91-ci ildə asfaltın üstündə torpaq meydançada oynadıq. Yarışa çıxanda məhsulda bir dənə ot meydança, süni meydança görürdük. Bir də bədən tərbiyəsi institutunun meydançasında. Kimin futbola bu cür artıq bundan sonra həvəsi olar? Ona görə də biz bu düşünməliyik ki, bu bir strateji sahədir. İndi Gürcünün 80-90 futbolçusu xarici ölkələrin aparıcı klublarında oynayır. Bu valyutadır da, gəlir də ölkəyə gəlir. Bizim futboldan, xaricdən gələn hansı gəlirimiz var? Bir dənə Qarabağın oynadığı oyundan gələn gəlir. Onu da digər klublara Qarabağın hesabına bəlli bir pul gəlir. Onlara da bizim Dinamanın prezidenti Yaşar Seyidov düşdü, yalvardı ki 1%-ni, 2%-ni verin, uşaq futbol meydançanı düzəldək, hamı gəlib orada oynasın. Heç kim bir qəpik pul vermədi. Yəni bunu necə inkişaf etdirə bilərsən? Mental problemimiz var deməkdirmi bu? Yəni biz düşüncə olaraq geridəyik. Biz axı bu təkcə futbola aid deyil də. Bu məsələn bizim tutaq ki, elmə də aid budur da. İndi siz baxın, elmdə vəziyyət, elmdə plagiat nə dərəcədə inkişaf eləyibdir. Yəni hamı titulu var, hamı doktordur, hamı namizəddir, amma ortaya çıxaracağımız xarici jurnallarda nəşr olunan alim tapanda sevinirik. Yəni bir parlayan bir alim tapanda sevinirik. Demək biz bu şeylərə biraz içdən və milli demək davanın bir komponenti kimi yanaşmalıyıq. Yəni ki, Qafqazda lider ölkə olmaq istəyiriksə, təkcə iqtisadiyyatda, neftdən gələn gəlirlə, imkanlarla, deyək ki, müəyyən dərəcədə ictimai və siyasi nüfuzla, ölkənin nüfuzu ilə bir yetərli deyil. Mədəni komponentlər, idman komponentlərində də üstün olmağı bacarmalısan. Yəni biz bunu edə bilməsək, onda nə baş verəcəkdir? Özdə bu indi bizim imkanımız var axı. Məsələn, Ararat SSR çempionu olanda, kubok alanda aparıcı orada verilişi aparan, mən hardasa 7-8 yaşımda xatırlayırdım. 73-cü ildə oldu. Xatırlayırdım, bəli, 72-73-də parlayan bir vaxt idi. Neftçi də onda çıxmışdı birinci dəstəyə, artıq yox idi. Kubokda Araratla oynadı. Maraqlıdır ki, mən Neftçi ilə Araratın oyununa Yerevanda, Razdan stadionunda 6 yaşında baxmışam. Yəni atamla getmişdi Yerevana, dedilər futbol var. Getdi orada baxdıq, Neftçi 2-0 uduzdu. Amma Neftçi gol vuranda mən qışqırmaq istəyəndə atam qoymadı ki. Burada çox belə hər cür zorakılıqla qarşılaşarıq. Nəyə gətirmək istəyirəm? Biz yəni o komandanın aparıcı deyirdi ki, bu komandanın 7 oyuncusu demək Zanazlanyan, Mirzayan, bunlar hamısı Bakı futbol məktəbinin yetirməsidir. 7 futbolçu çempion olan komandanın Bakıda yetişmişdi. Bu Bakı belə yetişdirməyə münbit bir yerdirsə, indi biz bunu niyə istifadə eləməyək? Və o dövr belə yetişirsə, biz də yetişə bilərik də demə. Ona görə də yəni bu şeylərə mən bəhanələrin tərəfdarı deyiləm. Qoymurdular, imkan vermirdilər. İndi imkan verirlər axı. İndi özümüzük də. Özümüzü allatmadan bu sahədə peşəkarları önə çəkməliyik. Və Azərbaycanda futbolda ən böyük problemlərdən biri keçmiş, tanınmış futbolçuların arasında olan insanların içindən siyasi şəxsiyyətlərin, təbii ki, bunlar hamısı şəxsiyyətlər, hörmət elədiyimiz insanlardır, amma ictimai siyasi şəxsiyyətə çevrilən insanların qıtlığıdır. Bəli. Məsələn, onların olmaması meydanı diletantlara buraxdı. Neçə illərdir futbol sahəsi daha çox diletantlar tərəfindən demək, üstünlüklə yönəldilməkdədir. 1, 2, 3, 4 futbolçu keçmiş. Siz bir qədər əvvəl qeyd elədiniz ki, bizim futbolçular Sovet dövründə həmişə fikirləşirdilər ki, mən futbol oynayım, birinci elə maşınımı alım, evimi alım, filan şey eləyim. Düşüncə olduğuna görə və fikir bura yönəldiyinə görə və hər tərəfli inkişaf eləmədiklərinə görə ona görə indi hazırda həmən veteranlar ictimai sahədə bir yer tuta bilmirlər və boşluqlar yaranır. Bir anekdot var, məşhur o qızıl balıq məsələsi. Qızıl balıq düşür toruna, nə istəyirsən maşın istəyir. Qızıl balıqda da elə bir ağıl istəsən,
qızıl balıqda hər şeyi əldə eləyəsən də. Yəni o baxımdan biz yəni o sıxıntıları doğru aydınlaşdırıb ortaya qoymalıyıq ki, bundan sonraki dövrdə heç olmasa nələrisə irəlilətmək mümkün olsun. Təbii ki, bürokratiyanın öz marağı ola bilər. Deyək ki, dövlətin bəlli bir strategiyası ola bilər. Amma cəmiyyəti həvəsləndirməsən, məsələn, bugün doğulan uşağı doğru, məsələn, futbola qoymaq yerinə, məsələn, mən çoxsuna tövsiyə edirəm. Gəlirlər, uşağımı xahiş edirəm, sənin dostundur falan məşqçi, xahiş edirəm, ora götürsünlər uşağı. Deyirəm ki, siz belə eləyin də, bu uşağı futbola qoymayın hələ. Həvəsi var, hə. Qoyun atletikaya, qoy 2 il atletikaya geçsin. Siz görürsünüz ki, orada qol vuran oyuncu 4 dəfə dövrə vurur, qol vurandan sonra. İndi Azərbaycan çempionatına gör neçə oyuncu Azərbaycanlı oyuncu elə dövrə vura bilir. Demək atletik özəlliyi birinci formalaşdırın. Fiziki olaraq hazır olmalı. Fiziki olaraq hazırlaşdırın. Sonra o hobbi varsa, futbol varsa, ondan yaxşı futbolçu çıxacaq. Amma sən birbaşa qoyursan futbola, süni meydançada da bir 50%-in dizi sıradan çıxır, məhv olur. Və o futbolçu da olmur. Həvəsli 15-16 yaş biraz o fiziki gücün hesabına qalır. Meydança xarabdır. Meydançanın aldı beton, üstünə də bir örtüyü çəkmişik. Deyirik ki, gəl oyna. Bu uşaq necə oynaya bilər? Bu yetişməyəcək axı. Həm də bizim mən düşünürəm ki, kadr problemimiz də var. Misal üçün Qurban Qurbanov həmişə mən də mənim müsahibəsində qeyd eləmişdi ki, bizə fikirləşirlər ki, məsəl üçün Avropada hansısa klubda çoxlu məşq edirlər. Deyir, onların elədiyi məşqi biz də eləyirik. Yəni biz onlardan hətta mən deyir, bəzən onlardan daha çox məşq eləyirik, daha çox. Amma misal üçün onların bir komandasında, bir klubda olan fizioterapevt, həkim səviyyəsində o bizdə yoxdur. Bir məsələn Mahir Əmrəlinin getdiyi komandada dedi ki, orada 5 fizioterapevt var, məndə biri ancaq var. O da heç yetərli hazırlığa sahib deyil. Deyil və onu biz bir çoxlarında heç ixtisas da uyğun gəlmir. Məcburən hardasa yetişdirməli olur. Yəni bizim idman həkimi, idman fizioterapevti, idmanla bağlı olan hətta futbolun içində olan sahələrdə də belə bizim kadr problemimiz var. Kadr problemi biz futbolçu var. Baxırıq ki, məsələn, bir futbol məşqçisi getdi, gördü ki, bu yaxşı futbolçudur. Bundan olacaq bu futbolçu. Amma onu gətirib klubun içinə salandan sonra, klubun içində onun bir peşəkar futbolçu yetişdirməsi üçün peşəkarlar varmı? Mütəxəssislər varmı? Mən düşünürəm ki, yoxdur. O da bir ciddi problemdir və onu da dediyim kimi strategiya əgər olanda düşünürsən ki, mənə 10 il sonraki futbol üçün komandalara nə qədər fizioterapist lazımdır, nə qədər deyək ki, masaj sahəsində idman masajını bilən mütəxəssis lazımdır. Bunlar hamısını sən ayrı-ayrılıqda indi sərhədlər açıqdır. O vaxt deyək ki, kimisə xaricə buraxmırdılar filan, bunu başa düşdük. Onda futbolçuların bir qismi məhz daxili auditoriyanın o məcburiyyəti içində yoxa çıxa bilirdilər. Amma indi hər yan açıq. Və bir çox xarici klubların hətta bununla bağlı sosial proqramları var. Məsələn, inkişaf eləməmiş, yaxud da geridə qalmış bu idman ölkələrdə dəstək vermə. İndi Atletikonun, Ajaxın filanın belə bir imkanlar yaradılar, futbolçu yetişdirməyə dəvət edirlər. Bu fürsətləri ağıllı, bunun qohumu, onun dostunu göndərmək yerinə, ora göndərsən, seçirsən, həvəsi olan, qabiliyyəti olan, ixtisaslı adamları və bunlar yetişib qayıdırlar öz ölkənə. Ona görə də bizdə indi bilirsiniz, ağıl hamıda, bütün xalqlarda ağıl eynidir. Amma bir var ağılı boş-boş şeylərə həsr eləyəsən, bir də var ki, ağılı məqsəd yönlü şəkildə istifadə eləyəsən. Xalqlar buna görə fərqlənirlər də. Yəni biri özünə bir dənə din yaradır, geri başını yarır, özünü döyür, özünü söyür. Bu deyir bəlkə bu ağlı buna istifadə etmək lazım. Digər universitet yaradır, alimlər yetişdirir, düşüncə adamları yetişdirir. Onlar da kəşflər eləyirlər. Texnologiyada ölkəni irəli aparırlar da. Amerika hamısı başdan quldurlardan təşkil olunmuş bir ölkədir. İngiltərədə bütün puritanları dini baxışına görə sıxışdırırdılar. Onlar oturdular gəmilərə, yarısı Atlantik okeanında boğuldu. Kim gəlib çatdı orasa, hindulardan ağıllı olduğuna görə yığışdılar, onlar sıradan çıxardı, bir dövlət qurdular. Hər yan belədir də, bütün dünyanın rəqabət mübarizəsi budur. Ona görə də biz idmanda da bu cür fürsətləri çox qaçırdıq.
Yəni bu diletantlıqdan artıq uzaq durmaq lazımdır. Peşəkar baxış lazımdır. Yəni biz həm də ki nəticə məsələn bir ilə bir milli komandanı məsələn biz xaricdən gətirdiyimiz məşqçilərin bir məqsəd yönlü bir şey eləməliyik. Məsələn cüdoda necə gətirir xaricdən məşqçi? Yoxdursa gətirməlisən də. Məsələn, sən bir Qalatasaraya tutaq ki, 10 türk futbolçunun yetişdirməsi üçün bir hacının olması onun üçün zəruri bir şeydir. Bəli. Hacıdan həm ədəb öyrənirdilər, həm futbol öyrənirdilər, texnik öyrənirdilər. Ya bu qaçılmaz bir şeydir. Məsələn, deyək ki, bir şeydə Qazaxstanda tutaq ki, bir universitet açırlar, ona Yaponu gətirib qoyurlar rektor. Niyə Yapon qoyurlar? Prorektor Qazaxdır. Yapon təhsil sisteminin ənənəsini gətirib qurur. Sonra 5 ildən sonra gedəcək arxasındakı prorektor gəlib onun yerini tutacaq da. Futbolda da belədir. Xarici məşqçinin məqsəd yönünü gətirirsən, ağıllı, qabiliyyətli məşqçinin. Yanında da 2-3 nəfər Azərbaycanlını belə yetişdirəsən də, praktik yetişdirmə yolunu keçməlisən. İslandiya nətər? Kiçik bir ölkə, 200 min, 300 min əhalisi olan bir ölkə qısa müddətdə Avropa çempionatında çıxdı, dörddə birə qədər çıxdı. Nəyin hesabına çıxdı? Halbuki 5 il qabaq İslandiyanın hamı gəlib orada udurdu. Meydança da yox, buzun üstündə oynayır. Biz də başı oynayırdıq, hətta durdu. Bu nə deməkdir? Bu deməkdir ki, mümkün olandır. Amma onlar doğru tapdılar ki, bu işin çarəsi nədir? Bir İspan mütəxəssis gətirdilər, o biri Alman mütəxəssis gətirdi və bundan da yetişdirdilər. Demək istədiyim odur ki, biz bu fürsətləri qaçıranda, bəzən o qatarı qaçırandan sonra arxınca nə edə bilirsən? Bizdə ən çox fikir verirsiniz də qatara gedəndən sonraki şeirlərdir. Ədəbiyyatdır, o qatarın dalınca baxma falan, şeydə traji, komik bir kədərli elegiyalardır. Amma bu qatar gəlib stansiyada dayanıb, sən buna vaxtında minmirsənsə, sonra ancaq şeir yazarsan, elegiya oxuyasan, ağlayasan, sızlayasan, başqa nə ola bilər ki? Bir qədər tragikomik vəziyyət oldu. Yəni, ümid işığı yoxdurmu? Yəni ümid işığı həmişə var. Ağlı varsa ümid işığı var. Biz ağıllı xalqıq. Biz Moskva bazarında ağlı ilə savadı olmadan gedib yer tuta bilən, biznesdə müəyyən bir uğur qazanan xalqıq. Futbol da bu gün həm də biznesdir, həm də kommersiyadır. Kommersiya zəkası olan bir xalqın insanlarını sadəcə sərbəstlik yaratmaq lazım. İndi sən məsələn deyirsən futbol komandaları. Bütün iş adamlarını, mən məsələn imkanım olsa, bütün iş adamlarını, futbol komandasını himayə edən iş adamını, basketbol komandasını, voleybol komandasını, hamısını vergidən azad eləyərəm. Yəni vergidən azad stimullaşdırıram ki, sənin mənə dövlətə verdiyin ən böyük xeyir, yetişdirdiyin o 50 nəfərdir. 50 nəfərin Avropaya 5 nəfəri satsan, o 5 nəfərin gəlindən gəlir, onsuz da səndən tutduğun vergidən qayıdacaq ölkəyə. Bəli. Belə baxılmalı. Yox, fürsət eləsən, indidən vergin ver, onda mən niyə pul qoyum ora? Mən niyə buna şərait yaradım? Bölgələrdə xüsusilə də kim ki futbola, idmana sərmayə qoyur, onları qiymətləndirmək lazım. Onları məsələn sıxışdırmaqdan uzaq durmalıyıq, onlara imkan yaratmalıyıq, yol açmalıyıq. İndi məsələn deyək ki, komandaların, milli çempionatda olan komandaların demək, çox cüzi hissəsini hansısa sponsor maliyyələşdirir. Hamısı AFFAın verdiyi pulla, AFFAın verdiyi pulla, SOCAR-ın verdiyi pulla, dövlətin verdiyi pulla. Nə vaxt dövlətin verdiyi, nə vaxta qədər biz rəqabətsiz bir futbol sistemi qura biləcəyik. Niyə məsələn deyək ki, Lənkəran futbolunun yolu nədir? 5 ildə, 6 ildə Lənkəranda futbol niyə olmasın? Niyə olmasın? Niyə deyək ki, Qusarda futbol olmasın? Niyə deyək ki, Tovuzda dayanıqlı futbol indi yarandı? Gəncə kimi belə tarixi bir şəhərimizdə normal bir dayanıqlı, sabit futbol komandası yarada bilmirik, ən böyük şəhər. Hanı Sumqayıtın, məsələn, deyək ki, çempionluq oynayan komandası? Hanı Naxçıvan? İndi yol açılmayıb deyə biraz bəhanəmiz var. İndi Xankəndində vaxtı ilə Qarabağ komandası var idi, ermənilər oynayırdı, Əbilizadə oranın baş məşqçisi idi o dövrdə. İndi Azərbaycanın tabelində olsa, amma faktiki erməni komandası idi. İndi Allah bizə nəsib eləyib, torpaq azad eləmişik. İndi oradan elə komanda çıxardaq, yaxud da Ağdamı, Qarabağın Ağdamda o möhtəşəm bir, indi insanlar köçəndən sonra möhtəşəm bir oyun şousunu niyə Ağdamda göstərməyək?
Yəni artıq biz elə bir ki, o Suraxanın dar küçəsindən çıxmalıyıq. Yəni biz komandaları bölgələrə qaytarmalıyıq. Bakının 3 komandası, 4 komandası, 5 komandası olsun, amma qalanı bölgələrin komandası olmalıdır. Yəni sevindiricidir, Şamaxıda bir komanda olması ayrı. Amma məsələn maraqlı nədir? Əhalinin məsələyə münasibəti çox önəmlidir. Çox Bax, vacib. diqqət edin, mən Şamaxı ilə Qarabağın oyununa gedib Şamaxıda baxırdım oyuna. Soruşdum ki, bu qədər uşaqlar çığırırlar, yaxşı belə əfə-ruhiyyə yaradırlar, damba durum, qavalzad, bu şeylər salırlar. Bunlar bu stadiona kimsə pul verib gəlir. Deyirlər, yox, bir 2 manatdan bilet eləmişik, heç kim pul bilet alıb gəlmir. Elə belə də indi buraxılır. Yəni bir yerin bir təəssüb məsələsidir də. Tək ora deyil, söhbət İmişliyə də aiddir, o birinə də aiddir. Şamaxı futbol yeri olmayıb, ola bilər ki, orada yaranmaya bilər. Məsələn, yox, kimsə, məsələn, bir yerdə 200 nəfər əgər rayonda çayxanada xərclədiyi pulu 2 manatı gəlib bilet verib, öz komandasının faydasına gedə biləcək bir pulu çayxanada boş-boşuna xərclədiyi pulu buraq vermirsə, başa düşdüm, kasıbçılıq, varlıçılıq, bunlar qoy bir tərəfə. Məncə bəhanədir. Bu əlbəttə bəhanə. Deməsən, mütləq 2 manata bileti alıb gəlib öz komandana dəstəyi verməlisən. Niyə gözləməlisən dövlət versin? Mən düşünürəm ki, klublarımız da heç hazırdılar ki, əgər elə bir niyyət olsa, görsələr ki, elə bir niyyət pulsuz eləyərlər. Hətta şərait yaradarlar ki, gətirib yox, ümumiyyətlə pulsuz ətin şorbası olmur. Yəni pulsuz ümumiyyətlə idman, heç bir şey pulsuz deyil. Biz biraz bu sosial anlayışdan çıxartmalıyıq. İdmançıya pul verməlisən. Bəli. Məşqçiyə pul verməlisən. Amma pul verib tələb eləməlisən ki, hansısa bir uğur qazan. İndi məsələn basketbol müəyyən irəliləyiş var, Gəncə komandası, voleybolda sevindik, Turan gəldi, çempion oldu. Bəli. Bunlar hamısı müsbət bir şeylərdir. Axır Gəncə, Şəki niyə çempion olmasın? Nə vaxta qədər olmayacaq və onlar çempion olanda artıq şəkil çəkdirməyə uşaqlar gedib öz rayonunda gəlib Bakıda Qarabağın hansısa oyunçunun dalınca düşüb şəkil çəkdirib televizorda onu görüb axı. Artıq indi o televizorda Gəncəli basketbolçunu görəndə, futbolçunu görəndə, şəklini görəndə Tovuzlu voleybolçunu gedib onunla şəkil çəkdirəcək, onu oxşamağa çalışacaq. Demək biz bölgələrə bunu yaymağı bacarmalıyıq. Necə ki biznesi, deyək ki, iqtisadiyyatı bölgələrə tam şəkildə yaya bilmədiyimizə görə çoxşaxəllik pozulur. Bir Bakıya, bütün hər şey Bakıya yığışır. Bakı da tıxacın içində əslində biraz müəyyən mənada iqtisadi inkişafa da zərər eləyir. Demək, bölgələrə yaysaq belə bir problem də çox olmayacaqdır. Ya deyək ki, Bakıda olan 10 universitetin səviyyəsi yüksəkdir, amma bu elmi inkişaf eləyənməz ki, mütləq Lənkəran Universiteti də yüksək olmalıdır. Şey də olmalıdır, Gəncə də. Çünki oradan gələn adam maddi məsrəfdən söhbət gedir. Burada ev tutunca, yataqxana falan, bu pulu əlavə məsrəfdir. O Gəncədə daha yüksək səviyyəli universitetlər, kənd təsərrüfatı, texnologiya, təhsil almalı. Naxçıvanda daha yüksək, gözəl bir universitet qurulub, çox dəyərli, savadlı, bilgili bir rektoru var. Məsələn, qrup yaxşı əlaqələr qurur xariclə. Gözəl də bölgədir. Bakının tıxacından bəli, getsin Naxçıvanda oxumaq. İnanın ki, adam bəzən indi Bakıdan amma fikirləşsən ki, bazar günü olanda harasa qaçım ki, beynim dincəlsin. Yəni bu orada oxumaq, əslində orada təhsilə daha rahat ala bilərsən. Çünki maşın siqnalı beyninə vurmur. Xankəndində bu günləri gözəl universitet açılıb. Məsələn, orada olan o sakit mühitdə... Stadion da düz yanında. Yox, özdə orada məsələn, indi dərs deyənlər var, oxuyanlar var. Deyirlər ki, yaxşıdır, orada xeyli yürüyürük hər gün. Məktəbə gəlib, avtobusdan, maşın qalıb elə bir həftədir həyətdə sürmürük. Bundan gözəl nə ola bilər? Piyada gedirsən, sağlamlıq, ikinci beyin sakit, səs-küy yox, ekoloji təmiz. Və biz bunu yaratmalıyıq ki, futbolla da eyni qaydada bu sosial həyatı var axı. Bu sosial həyatını öz komandası ilə keçirməlidir. Öz komandasının sevincini yaşamalıdır. Bu qaynayıb qarışmalıdır. Kimliyi olmalıdır. Bəli, uşaqları niyə getmir rayona? Bir rayonda polis işləyir, prokuror işləyir, məhkəmənin sədri işləyir, icra başçısı işləyir. Tutaq ki, uşaqları Bakıda. Niyə? Çünki sosial mühit orada olsa, ailəsi də rahat olacaq da, musiqiyə gedəcək, idmana gedəcək və bu inkişaf eləyəcək. Yolu budur, bunun başqa bir şey icad eləmək ümidsiz deyil. Sadəcə ağlımızı doğru istifadə eləsək bizim problem yoxdur ki.
Son olaraq Azərbaycan çempionatı haqqında da fikrinizi öyrənmək istəyərdim. Azərbaycandakı son çempionat, Sabahın çempionluğu, Qarabağın uğursuzluğu, Turanın da özünə gəlməyi və Neftçinin son turlarda özünə gəlməyi. Bir çempionat barədə, bu xüsusilə də bu mövsüm barədə fikrinizi öyrənmək Mən istəyirəm. hesab verirəm ki, son illərdə mənim ən zövq aldığım çempionat bu oldu. Yəni Sabahın da qalib gəlməsi çox sevindirici oldu. Çünki bir komandanın demək daimi uğuru deyən bir şey olmaz. Helmut Kohl Almaniyanın kansleri seçilməyəndə o 10 ildən artıq Almaniyada birləşdirmişdi, böyük bir iş. Alman xalqının bir ideoluydu da. Bismarckdan sonra ən nəhəng işi o görmüşdü. Gorbaçova pulu ilə filanla Almaniya birləşdirmişdi. Soruşurlar ki, sən niyə Alman xalqı sənə səs vermədi? Deyir, o da biraz kök idi. Deyirdi, Alman xalqı mənim yekə qarnımdan bezdi artıq. İndi də biraz Azərbaycan cəmiyyəti Qarabağın çempionluğundan bezdi. Qarabağda çempion olmaması əslində Qarabağın özünə xeyirdir. Çünki bəzən yenidən toparlanmaq üçün biraz atdan yerə düşməlisən. O Qarabağ atından yerə düşdü. İndi təzədən atlanmaq üçün artıq daha böyük enerji yığmalısan da. İndi məsələn həm də Sabah üçün də böyük məsuliyyət qoyub. Qarabağ elə bir planka qoyub ki, Sabah o plan indi sevindilər, əla, hamı da təbrik eləyir. Gözəl də futbol oynadılar, yaxşı oynadılar. İndi hakim məqsəd yönlü səhvlər falanlar onlar var idi, düşünülmüş şeylər vardı. Amma onlar da yersiz idi. Çünki onsuz da komanda güclüdürsə, onsuz da cəhət çıxacaqdı. Əslində ziyan vurdular. Sabahın imicinə də, Zirənin də imicinə bəzən ziyan vururlar. Komanda onsuz da bir qabiliyyət varsa cəhət bir yerə çıxacaq. İndi bu qabiliyyəti Azərbaycanda göstərmək yetərli deyil. Qarabağın göstərdiyi qabiliyyəti indi Sabah məsələn Çempionlar Liqinə düşməlisən. Düşmədinsə, eyb yox, UEFA liqinə düşməlisən. Orada düşmədinsə, konferans liqinə. İndi o üçündən birini tutturamadınsa, onda dönəcəklər ki, aha, bu diplomu yoxlamaq lazım. Görək, bu diplomu, sertifikasiyanı doğru keçmirsən ya yox. Yəni ona görə də bu şeylərdə Azərbaycan futbolunun rəqabət ab havasının yaranması sevindiricidir. Amma bu kifayət deyil nədən? Mütləq dönüb bir ölkənin, bir dövlətin futbol potensialını uşaq futbolunda kəşf eləməlisən. Yəni uşaq futbolu nə səviyyədədir? Uşaq futbolunu özümüzə alladırıq ya vardı? Bax, mən hesab edirəm ki, ora dönmək lazım. Çünki Qarabağa əgər 2 ildən sonra bugünkü 17 yaşlı uşaq Qarabağa gələ bilmədisə, bu artıq futbolun inkişafı deyil. İqtisadiyyatda böyümə deyilir. Bu böyümə sayılmır. Demək, biz deyək ki, Neftçi komandasından bir dənə Emin Mahmudov, o da Neftçinin yetirməsi deyil. O da Spartakın yetirməsidir. Bir milli komandada bir oyuncu. Tutaq ki, milliləşdirdin 2-3 oyuncu. Amma alt yapıdan gələn başqa bir oyuncu yoxdursa, bu artıq uğur sayıla bilməz. Yəni, xaricini gətir, milliləşdir, bu da mənasız bir şeydir. Mən də düşünürəm ki, ehtiyac yoxdur. Əlbəttə, xaricini gətirərsən, məsələn, gətir Özbəyi milliləşdir, gətir Qırğızı milliləşdir, Qazağı milliləşdir, əla. Qoy bir türk dünyasının bir inteqrasiyası olsun. Gətir bir Anadolu türkünü, ya Güney Azərbaycandan bir İran türkünü gətir, milliləşdir. Olsun sənki, dili bir, qanı bir, sənki. Amma hansısa bir yalandan atası Azərbaycanlıdır, haradasa bir Almanla tanış olub, oradan bir uşaq əmələ gəlib, gətir bunu, bu ruhun sahibini gətir Azərbaycanlı eləmək mümkün deyil axı. Buna himni oxudanmayassan. Sən himni duya bilməyəcək, oyundan qabaq himni oxuyub, onun məsuliyyətini anlayıb, meydancıya çıxıb, milli komanda üçün dava eləməyəcək. Və ona görə də biz bunları kompleks baxmalıyıq ki, uşaq futbolu birinci prioritet məsələ kimi olmalıdır. Bu yoxdursa, indi günü yola vermək üçün istənilən var, kiməsə bir artıq pul olar, bir dənə yaxşı oyuncu transfer eləyərsən, gələr vəziyyəti düzəldər. Amma transfer elədiyən oyuncu da, məsələn, Qarabağın ən böyük uğurlarından biri kimi idi? Almeyda. Məsələn, həm Azərbaycan mühitini ədəbi ilə, tərbiyəsi ilə normal bir şey yaratdı, o yetişdirdi, o çevrəsində də baxdılar ki, bu cür oyuncular var. Məsələn, uğurlu transfer olanda əla bir şey. O təsir eləyir. Amma hamını Almeydalaşdırmaq olmaz axı. Özün yetişdirməlisən. Ona görə də mən ümidsiz deyiləm. Hesab edirəm ki, biraz da futbolu diletantlıqdan uzaq tutmalıyıq. Futbola can yandıran, futbola bir milli məsələ kimi, milli dava kimi baxan
və bir də biznes təfəkkürü ilə peşəkarlığı uzlaşdıra bilən insanların önə çəkilməsi vacibdir. Və belə olarsa, formal olaraq İcra Komitəsində 2 futbolçu olmaq, 3 futbolçu, bundan məsələ həll olunmur. Futbolu anlayan, yanan və aktiv adamların rol alması önəmlidir. Və ona görə də bizdə uğur qazanmış insanların yıpradılmaması. Məsələn, siz deyək ki, bir də Qurban Qurbanov yetişdirməyiniz hələ uzun illər çəkəcəkdir. Məncə 20-30 ildə mümkün deyil. Oturmusunuz, hərəsi bir hoqqabazlıq, bir memnun, biri inancını eləyir, müzakirə eləyir. Biri nə bilim filan yerdə filan addımı doğru atmadı filan. Sizin insanların şəxsi həyatına nə müdaxilə eləyirsiniz? Siz kimsiz ümumiyyətlə? İnsan sənə verdiyi faydanı sən müzakirə elə. Mənə nə var ki, kim harda nəyə inanır, nəyə inanmır, bu səndədir. İndi bir sabahlar biri də alkoqolik olanda düşəsiz ki, möhkəm içirdi, ona görə bundan bir şey çıxır. Adam təmiz həyat yaşayır, onu qoymursunuz. Adam gedir, avara həyat yaşayır başqası, onu da deyirsiniz ki, irad bilir. Və siz Molla Nəsrəddində olduğu kimi, siz nəyin dalınca gedirsiniz? Yəni, kimin, hansı əməli təbliğ eləyirsiniz ki, adam ondan yapışsın. Və əsas da nəticəyə baxmaq lazım ki, bu nəticə ortaya qoyan, fayda qoyan. Məsələn, bir dənə indi siz baxın, elə-belə buna baxmayın. Məsələn, Qarabağın uğuru, adi bir, deyək ki, Qurban Qurbanovun jestləri, davranışları yüzlərlə Azərbaycan uşağını tərbiyə elədi. İnanın ki, məsələn, o uşaqlar artıq deyək ki, Rummenigge oxşamaq, nə bilim Klinsmanna oxşamaq, nə bilim Ronaldoya oxşamaqdan daha çox bir Azərbaycan futbolçusuna oxşamağa çalışırlar. Və futbolda da bəzən indi düşürlər, ay plan, niyə falan qərarı versən ki, futbolda hər könlük olmaz. Burada da intizam olmalıdır. Bəli, təbii ki. Tərbiyəli futbolçunu tərbiyəli intizamı hərə bir cür başlasa yozbağa, komanda quranmazsın. Eybi yox, qoy bir 3 nəfər özündən müştəbi oyuncu olmasın. Amma intizamsız bir oyuncu 10-cu dəqiqədə qırmızı kart alacaq. 10-cu dəqiqədən sonra komanda 10 nəfər, ən güclü komanda belə çökəcəkdir. Ona görə də intizamı kim yaradırsa, peşəkarlığı kim təbliğ edirsə, dəstək verməliyik. Və səlam onun qabağına maniyələr, dirək, bariyerlər itələməməliyik. Və budur, yeganə yolumuz budur. Məncə və ölkədə hesab edirəm ki, prezidentin də futbolçulara baxın, hansısa bir qələbədən sonra zəng vurur. Qələbədən sonra bir ölkənin başçısının futbolun bu qədər içərisində olması çox sevindirici. Məsələn, qəbul eləyir. Prezident hər adamı qəbul eləmir ki, qəbul eləyir, dəyər verir, göstərir ki, mən sizə bax görürsünüz, sizin uğur qazanırsınızsa dəyər verirəm. Özü qeyd edir ki, mən baxdım falan oldu. Baxdım falan, haqsızlıq oldu, falan oldu, onlar hətta biraz siyasətlə də. Demək, bu münasibəti ağıllı formada, vicdanlı formada dəyərləndirsəz, doğru məlumatları versəz, doğru layihələri təqdim eləsəz, demək, dəstəyiniz var da. Amma siz deyək ki, bunu doğru məqsədli şəkildə, sağlam istiqamətdə yönətməsəz, indi etibar olunur da adamlar, nə olsun, bir icra başçısına da, deputata da, bir nazirə də etibar olunur. Sonra bir də görürsən ki, o etibardan sui-istifadə edirsən və hər şey öz mənafeyin üçün çalışırsan, lazım olan funksiyanı yerinə yetirmirsən, sonra da hörmətdən düşüb gedirsən. Ona görə də iz qoymağı bacaran bir insan tiplərinə ehtiyac var ki, futbolu da, basketbolu da, deyək güləşi də, hamısını məsuliyyətlə yanaşıb qaldırsın. Çünki ölkənin adıdır və ölkənin ən başda himnidir. O himni səsləndirməyin məkanı buradan keçirsə, o himnin məsuliyyətini daşıyan insanlar, onu anlayan insanlar iş başında olmalıdır. Ümid edirəm ki, yaxşı olacaq. Biz yaxşı ümid eləməsək və yaxşı ümid eləməsək yaxşı olma ehtimalı da olur. Mən təşəkkür edirəm Fazil müəllim. Daha çox danışa bilərdik, uzun danışa bilərdik. Sadəcə vaxt azlığına görə belə alındı. Sizə bir daha minnətdaram gəldiyinizə görə. Çox sağ olun. Sağ olun, mən təşəkkür edirəm. Çox sağ olun. Belə, növbəti 11 adamın sonuna gəldik. Sağ olun.